Salam hörmətli izləyicilər, xoş gördük sizləri. Qarşıdan buraxılış imtahanı gəlir. 11-ci siniflər 10 martda yerdə qalan 2-ci səs imtahan verəcək inşallah. Mən həmin şagirdlərə dəstək olmaq üçün test modeli hazırlamışam. Test modeli, bax burada da qeyd elədiyim kimi, test modeli imtahana qayda suallarına nə formada düşməyi ilə bağlıdır. Belə deyək ki, indiyə qədər yığdığımız təcrübəyə əsasən, buraxılış imtihanı, abituriyent jurnalına əsasən bu testləri özüm tərtib eləmişəm, heç bir yerdən götürülmə testlər deyil və mən belə deyim də 3 martda da imtihan verən şagirdlər üçün belə bir test tərtib eləmişdim və çoxlu sayda insanlar həmin videoya baxdılar və özlərini sınadılar. Sizə də məsləhət görürəm, burada nə yığsaz, demək olar ki, imtihanda ondan çox yığacaqsınız, nəinki az. Suallar hansı, yəni təbii ki bu suallar eyni ora düşməyəcək, bu gülünc olar. Heç kim sualların necə olduğunu bilmir, hansı olduğunu bilmir, amma nə şəkildə olacaq, onu artıq bilirik. Hansı qaydalar əsasən imtihana düşəcək, onu bilirik. Mən sizə vaxt verəcəm, bax birinci suala keçək, siz onun cavabını tapın. Məsələn, özünüzə bir rəqəm, 16 dənə rəqəm düzün və cavabları yazın. Onun adına mən onların izahını deyəcəm. Siz özünüzə plus minus qoyun, görək necə dənə qayda düzünüz çıxacaq. İstəsəniz videonu saxlayın, əgər belə bu ana qədər düşünə bilmədisə. Mən başlayıram. 3 martda da cümlə qurmaq var idi və şagirdlərin bir çoxu onu səhv eləmişdilər, yəni çətin hesab olunan suallardan biri oldu. Ona görə mütləq yəqin ki, böyük ehtimaldan 10 martda da sizə də düşəcək. Belə cümlələrdə bir dənə diqqətli olun. Baxın, sual cümləsidirmi, deyilmi? Əgər what, nə bilim, sual düzəldən do, does, did falan yoxdursa, bilin ki, nəqli cümlədir. Nəqli cümlə olanı birinci mübtədanı tapmaq lazımdır. Məsələn, kim? People. Burada 5-dən başlayarıq. People, insanlar. Nə edə bilirlər? Can see. Görə bilirlər. Deməli, biz 5-1 olan variantı tapmalıyıq. A-da yoxdur. B-də yoxdur. C-də var. D-də yoxdur. Y-də yoxdur. Elə bununla da cavabınız çıxır. Mübtəda xəbər çox vacibdir. Demirəm, sizə də imtihanda belə olacaqdır. Amma kodlar yığmaq lazımdır. Məsələn, 5-1 biz 1 gəlir. During a safari tour 1 gəlir. 6-2 öz-özə qeyd edin ki, elə bir cümlə axtaracağım ki, 6-2 yan-yana gəlsin, 5-1-də yan-yana gəlsin. During a safari tour, yəni safari tour müddətində, bunu cümlənin sonunda da deyə bilərik, əvvəlində də deyə bilərik. Deməli, insanlar kəndisi görə bilərlər nəyi? One of the tamamlıq gəldi. One of the most iconic events. Ən gözəl, ən əlamətlər, simvolik hadisələrdən birini görə bilərlər. Nə zaman? Safari turu zamanı. 6, 2, 5, 1, 3, 4, doğru cavab C variantıdır. İkinci sual. İkinci sual zamanla da bağlıdır. 3 martda da məhz buna oxşar bir sual düşmüşdü. Əslində, suallar sizə çətin gəlsə də, yəni biraz orada nətər deyim, o testin zəif tərəfini tapsaz, həll eləyəcəksiniz. Məsələn, burada zəif tərəfi nə idi? Mübtəda da xəbər tapmaq. Mübtəda da xəbər tapan kimi ardı onsuz da gəlir. Variant mütləq atacaqsınız orada. Bax, burada nəyə baxacaqsınız? İfə. 3 martda da məhz if bağlarısı düşmüşdü. Amma o demək deyil ki, sizə if düşəcək. Sizə what da düşə bilər, when də düşə bilər, sorry, when. When ilə olan cümlə düşə bilər. Sonra sizə düşə bilər before, after, till, until, as soon as, çox böyük ehtimaldan gözləyirəm, as soon as də düşə bilər. İndi videomu izləyin, yəni 10 apreldə, 10 martda da baxaq görə necə suallar düşəcək, təxmin eləyə bildinmi? Burada necə işləyirsiniz? Fərqi yoxdur, hansı bağlayıcısız olsa da, istəyir as soon as olsun, when olsun, if olsun, onlardan sonra till, until olsun, gələcək zaman yazılmır. Bax, gələcək zamanları ikinci tərəfdən silirəm. Gördünüz necə asandı. Davam edici zamanına da ehtiyac yoxdur. Lab davam edici zamanı tutaq ki, saxladıq. D variantını saxladıq. Have passed, keçib. Burada da nə deyir?
The students, əgər D variantını götürsəm, have passed the exam successfully. Uşaqlar imtahandan uğurla keçib, yəni keçib qurtarıb. If they are studying well, əgər onlar oxumağa davam edirlərsə. Təsəvvür, indi uşaqlar oxumağa davam edirlər, davam etdiyi zaman bir yerə. Sonra deyirəm ki, imtahandan keçiblər. Keçiblərsə niyə oxuyurlar? Yəni, çox məntiqsizdir. Amma doğru cavab A variantıdır. Bir tərəf indiki sadə, digər tərəf gələcək sadədən uzlaşır. If-dən sonraki tərəfə qətiyyən gələcək zaman verməyin. Şagirdlər imtahandan uğurla keçəcəklər. Əgər yaxşı oxusalar. Üçüncü cümlə. Sinonim antonimlə bağlı bir sualınız mütləq olacaq. O da artıq bəxtizdəndir. Bəxtizə bildiyiniz lüğət düşə də bilər, düşməyə də bilər. Devoted faithful 3 martda düşmüşdü. Sadiq sözü, etibarlı sadiq sözləri düşmüşdü. Mənsə burada antonim verdim. Available mümkün deməkdir. Yəni deyirəm, videonu saxlayıb əvvəlcə özünüz variantlarınızı yazın, sonra mənim səsimə qulaq asın. Inactive fəal olmayan, disappointed məyus, possible mümkün, elegant zərif, unachievable, yəni nail oluna bilməyən, əldə edilə bilməyən deməkdir. Çünki achieve özü əldə eləmək, nail olmaq deməkdir, yəni mümkünsüz tərcüməsini verir. Available amma mümkün, əl çatan mənasını verir. Ona görə bir-birinə antonim olduqlarına görə doğru cavab D variantıdır. Məçhul növ. Məçhul növ baxın. 3 martda da məçhul növ düşmüşdü. Sizə də çox böyük ehtimaldan düşəcək. Tapın görə cavab nədir? Başlayıram mən izaha. Cümləmiz də doktordan başlaya bilməz. Çünki biz bilirik ki, məçhulun mübtədası ilə məlumun mübtədası eyni ola bilməz. Məlumun mübtədası məçhulun tamamlığı, məlumun tamamlığı isə məçhulun mübtədasıdır, yəni tərsinədir. Çünki biz orada işi görəni gizlədirik, üzərində iş icra olunanı göstəririk. Dokta olan variantlarımız varsa atırıq, yoxdur. Yoxdur. Baxırıq, burada ən vacib olan zamanı tapmaqdır, zamanımız letdir. Let-dən sonra gələn hər zaman tamamlıq olur. A little boy. Qırmızı qələmi götürüm. A little boy bizim burada tamamlığımızdır. Deməli, cümləyə a little boy-dan başlayacaq. To leave the hospital. Hospitaldan heç vaxt başlaya bilmərsiniz. Çünki o yeri bildirir. Xəstəxananı tərk eləmək. Yeri bildirir. Haranı xəstəxananı? Ax, o tamamlıq deyil. Tamamlıq balaca oğlan. Bax, bunu. Let də qarışdı, ondan gəldi. Balaca oğlandır, bax, bizim tamamlığımız. Ona görə biz a little boy cümlənin əvvəlinə keçirik. Xəstəxananı sildik. Zamanımız letdir. Let burada keçmiş zamandadır. Niyə? Çünki s-i yoxdur. Əgər bunun yanında biz s yazmış olsaydıq, biləcəkdik ki, söhbət indiki zamandan gedir. Çünki doktor üçüncü şəxsin təkidir. S olmadığına görə deməli anladıq ki, cümlə keçmişdədir. İndiki zamanların hamısını atırıq. İzi atdıq. Was-un yanında heç vaxt been gəlməz. To be-nin yanında am, is, are, was, were heç vaxt been-dən istifadə eləmərsiniz. Bax, bunu qeyd edin özünüzdə. İndi iki dənə variantımız qaldı. Hansı düzdür? Yes, səhvdir. Çünki mən burada doktor sözünü əgər göstərmək istəsəydim, mütləq by yazmalı idi. By the doctor yazmalı idi. By verilmirsə, o yanlışdır. Doğru cavabımız D variantı qaldı. 5-ci sual. Nədən bağlıdır? Təbii ki, sifətdən bağlıdır. Sifətdən bağlı in my life həyatımda deyirəmsə, deməli, bu üstünlük dərəcəsidir, üstünlük dərəcəsidir. A variantında more müqayisə dərəcəsidir, heç vaxt Z artiklını götürməz. C variantında most-un Z artiklı yoxdur, onu da götürmürük səhvdir. B variantında müqayisə dərəcəsi veribdir, amma mən burada qeyd elədim ki, həyatımda verdiyim deyirəmsə,
Deməli, üstünlük dərəcəsindən söhbət gedir. Bu, amma müqayisə dərəcəsidir, olmaz. D adi dərəcədir, olmaz. The most important, ən vacib qərardır. Hansı ki, həyatımda vermişəm. 6-cı sual. Doğru cümləni seçirik. Yəni, sual cümləsindən söhbət gedir. Doğru sual cümləsini seçin. Yenə deyirəm, videonu kəsib saxlaya-saxlaya qulaq, yəni istəsən saxlayın, öz cavabınızı dəqiq düşünün, sonra mənə qulaq asın. Belə cümlələrdə biz sıralamamıza baxmalıyıq. Sıralamamız bu cür olur. Xüsusi sual, üstə gələk, ümumi sual, üstə gələk, mübtəda, üstə gələk, xəbər sıralamasından istifadə edəcək. Bu düsturu yaxşı yadınızda saxlayın. 6-ya baxırıq. A variantına baxırıq. How much money? Xüsusi sual. Did ümumi, you mübtəda, spend xəbərdir. Saxladıq bunu. Yəni, bizim cədvəlimizə, yəni verdiyimiz düstura uyğundur. Which university? Xüsusi sual. Ümumi sual, mübtəda, xəbər. Bu da düzdür. Hələ ki, sıralamayadan gedir söhbət. Xüsusi sual. İmumi sual, xəbər, mübtəda. Xəbər, mübtəda gəldi, deməli, yanlışdır. Xüsusi sual, imumi sual, mübtəda, xəbər. Hələ ki, sıralamamız doğrudur. Xüsusi sual, imumi sual, xəbər, mübtəda, yanlışdır. Y variantında başqa bir yanlış da mən sizə deyim. Does olan yerdə, ümumiyyətlə, yadınızda saxlayın. Harada did varsa, harada does varsa, orada feil əvvəlki məsdər formasına qayıtmalıdır. Ona görə A variantında spent yox, spend olmalı idi. Keçmiş də yəni əvvəlki formasına qayıtmalıdır. Deməli, bizim A variantımız doğru deyil. Bu, həmçinin D variantında da var. D variantında does olan yerdə burada feil əvvəlki formasında olmalıdır. Yəni, S götürə bilməz, D variantı da yanlışdır. Y variantında səhvin dedi, yenə həm does var, həm sı var, həm də ki, who does help you in your study? Sənə öz təhsilində kim kömək eləyir? Bir şey deyim sizə, əgər müftədaya ingilis dilində sual veririksə, bu disturdan istifadə eləmək olmaz. Onda cümlədə heç bir dəyişiklik eləmirik, yəni do does diddən qətiyyən istifadə eləmirik, cümləni olduğu kimi yazırıq. Bunun cümlə düzgün forması bax belə olmalı idi, yazın biləsiniz. Bir, bəlkə sizə qarşıza mübtədaya sual vermək çıxdı. Bir dənə dazı atırdıq burada. Qalan olduğu kimdir, xəbər də sıx götürməlidir hər zaman. Who helps you in your study? Sənin təhsilində sənə kim kömək eləyir? Mübtədaya sual verənə bu cür olur. Amma mübtədadan başqa digər nitkisələrinə sual verəndə yuxarıda verdiyim distura əməl eləmək lazımdır. Bizim doğru cavabımız B variantı qaldı. Which university xüsusi sual, do ümumi, you mübtədə, want xəbər olacaq. 7-ci suala baxın. Cümlə tamamlamaqdır. Cümlə tamamlamaq 3 martda düşməmişdi. Qeyd edeyim ki, 6-cı sualda 3 martda düşməmişdi. Amma keçənki imtihana düşmüşdü. Yəni, siz buna hazırlıqlı olun. Çox böyük düşmə ihtimalı var. İndiyə qədər bu 2 suala, 6 və 7-yə xüsusi diqqət edin. Mütləq müraciət olunubdur. Əksər buraxılışlarda müraciət olunur. Cümləni tamamlayanda sizə nöqtələr, əgər cümlədə nöqtələr verirsə, orada cümləni mübtəda xəbər formasında verməlisiniz. Yəni, do does-dan istifadə eləmək olmaz. Sonra, when-dən sonra qətiyyən bitmiş zaman yazmaq olmaz. When bitmiş zaman olmaz. Ona görə 2-3 doğru cavabımızdır. Bir dənə də burada, yəni gözüm görüb bunu səhvləri deyim, burada sual olmaz. Çünki nəqli cümlədir. The customer wants to know. Müştəri bilmək istəyir ki, who will help her? Ona kim kömək eləyəcək? If there is any other size. Görürsən, digər başqa bir ölçü də varmı? Yenə deyirəm, bir də səhv odur ki, does-dan istifadə eləmək olmaz. Niyə olmaz? Do does did. Çünki biz cümləni tamamlayırıq. Biz sual vermirik cümləyə. Hətta sual cümləsi olsaydı, belə sualı cümlənin əvvəlində verirlər ingilis dilində. Cümlənin ortasında sual vermək olmaz.
Bir de ki, V'dən sonra bitmiş zaman götürmüyün qətiyyən. 2, 3, Y variantıdır. 8-ci sual bağlayıcıdan bağlıdır. Bağlayıcı 3 martda da düşmüşdü və demək olar ki, bu formada düşmüşdü. Amma həmişə başlıqlara da fikir verin. Bu bizə burada səhv istəyir. Səhv istəyir. Nizə nur bağlayıcısı var, bəli. İzə ur bağlayıcısı var, bəli. Not only but also ifadəsi var, bəli. Both and bağlayıcısı var, bəli. Or təkcə var, bəli. Bəs problem burada nədir? Xəbərdə. Xəbəri həzz olan bir tək both xəbərini cəmdə istəyir. Mütləq. Nə olur olsun, fərqi yoxdur. Digər bağlayıcılarda isə xəbər, xəbər. Bu ikinci bağlayıcılardan və sonra, məsələn, nordan, oradan, Batoso'dan sonra gələn, yəni chicken'dan asılıdır. Bu chicken yeri təkdə olsaydı xəbər təkdə, cəmdə olsaydı xəbərizi cəm götürəcəkdi. Gördüyümüz kimi chicken təkdədir. Deməli, bunların hamısı da düzdür, xəbər də təkdədir. Amma bosun xəbəri hər zaman cəmdə olmalıdır, ona görə D variantı yanlışdır. Baxın görək tapa biləcəksiniz, söhbət nədən gedir. Videonu saxlayın. Aha, yaxşı, mən davam edeyim. Söhbət qrup feillərindən gedir. Qrup feillərdə indiyə qədər buraxılış imtahanına ən çox düşən suallardan olubdu. Belə deyək də, bu dəfə 3 martda düşmədi, doğrudur. Amma keçən il düşüb, model testlər abituriyent jurnalına daxil ediblər. 9-lara düşüb keçən il. Deməli, çox böyük ehtimaldan düşmə ehtimalı var. Asanlıqda sadəcə diqqətli oluruq. Told 3-cü qrup feildir. To götürər özündən. A-nı saxlayıram. Ask 3-cü qrup feildir. Burada to götürməli idi. Yanlışdır. Want 3-cü qrup feildir. Özündən sonra to götürər. Hələ ki, saxlayaq. Ask 3-cü qrup feildir. Özündən sonra to götürər. Yanlışdır. Want 3-cü qrup feildir. Özündən sonra to götürər. Yanlışdır. Bəs A və C arasında qalsaq, sizcə necə seçim eləyərdiniz? Nəyə görə seçim eləyərdiniz? Bu da məndən sizə sual olsun. Belə seçim eləyəcəkdiniz. Burada ikisini bir də sarı eləyim. Cümlədə iki yerə baxacaqdıq. Biri bura. Manager sözüdür. Manager üçüncü şəxsin təkindədir. Biz heç vaxt ona want yox, wants deyərdik. Bu birinci səhv. İkinci səhv, bax bura baxmalıyıq. Him, iki dənə burada mürəkkəb tamamlıq var. Him work. Work özündən sonra sadə gəlib. Əgər mən burada expect desəydim, yenə dənə orada to yazardım. Wanted everyone, the manager want, tutaq ki, wanted və yaxud da keçmişdə. Everyone to expect him to work. Belə bir şey olardı. Deməli, iki yerdə səhv var. Həm burada s götürərdi, həm də work-ün qarşısına expect-dən sonra to yazılmış olardı. Çünki baxın, him də var. İkinci mürəkkəb tamamlıq olacaqdı cümlədə. Ona görə A variantı doğrudur. Şərt bölməsində neçə düzsüz, neçə səhviz yazdığı olduğunu mənə də deyin. Həm burada yaddaşda qalsın. Sonra imtahanda da yazarsınız görək. Həqiqətən də o qədər düzünüz çıxdı mı ya çıxmadı. Keçirik. 10-cu sual, qayda sualı. Bəli, söhbət modal feillərdən gedir. Modal feillər, bəli, 3 martda da düşmüşdü. Hər zaman çox böyük ehtimaldan düşür. Baxaq, birincisi C variantını atın. Çünki həm öz-özünü inkar eləyə bilməyən yeganə modal feildir. Yəni, onun inkarı do, does, did vasitəsilə edilməlidir zamandan uyğun olaraq. Will be able to take a taxi, mustn't, should, ought to. Deməli, if there is enough time to reach office, əgər ofisə getmək üçün kifayət qədər vaxt varsa, sən taksiyə minməməlisən, yəni taksi götürməyə ehtiyacın yoxdur. Tərcümədən tapdıq və yaxud da, əgər baxın variantlarda,
Hər biri doğrudursa, zaman problemi yoxdursa, hamısında heç bir qayda problemi yoxdursa, 3 dənə bizim burada təsdiqimiz, 1 dənə inkarımız var idi. Ona görə inkarı götürdü. Və yaxud da sizin 2 dənə təsdiqiniz, 1 inkarınız qalıb inkarı götürün. Və yaxud da tərsinə edə bilərsiniz. 11-ci sual əvəzlikdən bağlıdır. Əvəzlikləri tapanda nə edirik? Of the football teams try. Bax, xəbəri mütləq tapacaqsınız. Try xəbərdir. Necə xəbərdir? Təkdimi cəmdir mi? Təbii ki, cəm xəbərdir. Tək xəbərlərin sonunda s olur. Cəm xəbərlərdə s olmur. İndi baxaq. Onun xəbəri cəmdədir. Düzdür. İçin xəbəri təkdə olmalıydı. Yəni, burada tries olmalıydı. Səhvdir. Every of ifadəsinə girmir. Səhvdir. Boss'un xəbəri hər zaman cəmdədir. Düzdür. Nizənin xəbəri təkdədir. Səhvdir. Amma nizə nor bağlayıcısına girərsə, nordan sonraya baxacaq. Təkdirsə tək, cəmdirsə cəm. Sanımın xəbəri ismindən asılı olaraq cəmdirsə cəm olacaqdır. Olda da o cürdür. İsmi cəmdirsə xəbəri cəm. Sayılmayandırsa xəbəri tək olacaq. 1, 4, 6 cavab D variantıdır. 12-ci sual söz önüdür. 3 martda da söz önü kifayət qədər belə deyək də orta səviyyəli, çətin səviyyəli də deyə demək olar. Orta çətin səviyyədə düşmüşdü, o qədər də asan düşməmişdi. Yəqin ki, hər biriniz tanışsınız. Mənim kanalımda da həmin videolar var, izləyə bilərsiniz. The Vikings mainly lived in the north of Europe. Vikinglər əsasən Avropanın şimalında yaşayırdılar. İstiqamət bildirənə north in the north deyirik. Avropanın şimalında ona görə də burada of yazır. So do I, Niza do I tipli cümlə mütləq düşəcək. Mütləq deməyim, çünki 3 martda düşmüşdü. Sizə düşər düşməz, yəni böyük ehtimaldan düşməsi var. Ona görə də diqqətli olun. Belə eləyək, cümləmizə birinci baxmalıyıq. Əgər bizə verdiyi cümlə təsdiqdirsə, so və to-dan, inkardırsə, Is və Niza'dan istifadə eləyirik. İlk qayda budur. Bizdə cümlədə hardly var. Hardly cümləni inkar eləyir deyənə təsdiqləri atırıq. Yəni, so-nu atıram, so-nu atıram, to inkar işlənməz atıram. İki dənə variant arasında qaldıq. Bunu silim, onu bildiyi artıq inkar olduğunu belə sarılayım. Read feilinə yenə baxırıq. Read-ə və Alice sözünə baxırıq. Alice üçüncü şəxsin təkidir. Əlis üçüncü şəxsin təkidi indiki zaman olmuş olsaydı, biz burada s yazardıq. Deməli, indiki zaman deyil, deməli, keçmiş zamandır. Bəzi feillər var ki, biz bilirik, onların indikisinə və keçmişi eynidir. Məsələn, kat, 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 let, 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 put, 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 read də onlara aiddir. Tələffüzü dəyişsə də yazı forması eyni olaraq qalır. Ona görə keçmiş zamanda olduğuna görə burada C variantından istifadə olunur, burada does olmaz. Hər zaman izə sonunda gələr və mütləq inkar cümlələrində gələr. 14-cü sual nida cümləsi düşmüşdü. 3 martda da düşmüşdü. Nida cümlələrini yazanda how-dan sonra heç vaxt artikl gəlməz. Gəlsə belə ismin qarşısında gələr, yəni direkt birbaşa gəlməz. B variantında stories cəmdədir, artikl olmaz. How good he drives the car. O maşını necə də yaxşı sürür? Sürməklə bağlı olduğuna görə good yox. Zərfdən istifadə eləyərdik, yəni well deyərdik. How amazing information olmaz. Çünki information isimdir. İsimlə arasında mütləq təyin edici olmalıdır. The article və yaxud da digər təyin edicilər girməlidir. Məsələn, deyə bilərdim, how amazing the information is. Məlumat necə də maraqlıdır, necə də heyrətamizdir. Doğru cavab Y variantıdır. What, intelligent, sifət gəldi, isim gəldi, they are. Onlar necə də ağıllı uşaqlardır. Artikla ehtiyac yoxdur, çünki students cəmdədir. Compound noun. Bu il düşmüyübdü, mürəkkəb isimlər. Səhv eləmirəmizə düşmüyübdü, amma əvvəlki buraxılış imtihanlarında düşüb, keçən əldə olubdu. Mürəkkəb burada sözümüz heyə buraxdı, heyə və buraxdı sözləri var. Ekonomistdə yoxdur.
Destination Tion şəkilçisi yoxdur. Achievement Min şəkilçisi yoxdur. Handshake. Bəli, iki dənə söz var. Hand və shake. Rain və ball sözləri var. 1, 5, 6. Doğru cavab C-dir. Article'dır. Burada article hissəsi bura düşübdür. Bura baxa bilərsiniz. Article'ı necə yazardınız? Bu ildə article düşmüşdü və daha asan düşmüşdü. Siz də kapitana, gəmiyə nə yaza? Kapitan of the ship received order not to enter the port. Deməli, kapitan deyir, bir əmir aldı ki, limana daxil olmasın. Limana daxil olmamaqdan bağlı bir əmir aldı. Əmir sözü order sayılan isimdir. Təbii ki, ora article qoyacağıq. Bir əmir aldı. An order deyərik bura. Kapitan hər hansı bir kapitan deyil, məhz gəminin kapitanıdır. Mütləq siz artikl yazmalıyıq. Deməli, B-ni, D-ni çıxartdıq. Artiklsız O da gələ bilməz. Y variantında çıxartdıq. The captain of a ship deyə bilmərəm ki, hər hansı bir gəminin deyil ki, məhz öz gəmisinin kapitanından, məhz həmin gəminin kapitanından söhbət gedir deyənə A variantından istifadə eləyəcəksiniz. The captain of the ship received an order. Gəminin kapitanı bir əmir aldı. Bax, bu cür, əgər sona qədər izləmişsinizsə, deməli, məni artıq, belə deyə, bu sözlərimi eşidirsiniz. Yenə deyirəm, mənə çox maraqlıdır. Şərh bölməsindən neçə dənə düzüz çıxdığını yazardınız, qeyd eləyərdiniz. Bugünlük bu qədər. İnşallah, hər birinizə imtahanda ürəkdən uğurlar arzulayıram. Bəxt uğur çox vacibdir, şans çox vacibdir, bildiyiniz lüğətin düşməsi və s. Amma çalışqanlıq da çox vacibdir. Yəni, indiyə qədər zəhmət çəkmişsinizsə, nəticəsini mütləq görəcəksiniz. İmtahan suallarını da inşallah qismət olsa paylaşacağım. Əgər bu cür videoları izləmək istəsəz, abunə olmağı, bu zəhməti qiymətləndirmək üçün bir şərh yazmağı, videolar paylaşmaq unutmayın ki, digər çoxlu insana gedib çata bilsin. Hələlik bu qədər, sağ olun, özünüzə yaxşı baxın. Hər birinizə bir də uğurlar arzu edirəm. Hələlik.